İndi həm kişi və həm qadın. Keçək növbəti səhifəyə. İndi isə növbəti feilin təsrifinə baxaq. Futihə futihə açılmaq deməkdir. Açılmaq mənasındadır. Fətəhə açmaq, futihə isə açılmaq mənasını verəcəkdir. Baxırıq. Qayib, yəni üçüncü şəxs. Futihə, o açıldı. Futihə, o ikisi açıldı. Futihu, onlar açıldı. İndi keçirik qadın cinsinə. Futihət, o açıldı. Futihətə, o ikisi açıldı. Futihnə, onlar açıldılar. Futihtə müxatəb ikinci şəxsdə sənə aiddir, kişi cinsində. Futihtə, sən açıldın. Futihtumə, siz ikiniz açıldınız. Futihtum, siz açıldınız. Futihti qadın cinsi müxatəb ikinci şəxs. Futihti, sən açıldın. Futihtumə, siz ikiniz açıldınız. Futihtunə, siz açıldınız. Futihtu, mən açıldım. Həm kişi və həm qadın. Futihnə, ikimiz açıldıq. Həm kişi və həm qadın. Demək təsniyədə futihnə, biz açıldıq. Həm kişi və həm qadın. Sonra gəlir mazi, demək keçmiş zaman, demək məchul feilinə aid cümlə örnəklərinə baxaq. Baxaq. Qatələl cundi.